Əziz izləyicilər, hərbi xəbərlərimizi Ermənilər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. Qarabağ döyüşlərində müzəffər Azərbaycan ordusu qarşısında darmadağın olan Erməni silahlı qüvvələri şəxsi heyət baxımından kasadlıq çəkir. Bu barədə dəfələrlə sübutlar, faktlar təqdim olunub. Orduya qoşulan və ya güc üzlə zəlbomdan könüllülər döyüş bölgəsinə yollanmaqdan imtina edir. Öncəfədən qaçır və ya hərbi əskirlərimiz tərəfindən məhv edilirlər. Belə olan halda hər yerdən əl üzlən Ermənistanın baş naziri Nikol Paşinyan artıq qadınların ümidinə qalıb. Belə ki, Qarabağda döyüşməyə kişi tapmayan avanturist Erməni hakimiyyəti qadınları döyüş bölgəsinə cəlb etmək üçün onlara təlimlər keçir. Bununla bağlı videonu təqdim edirik.